Ben Feyzullah bəylə bugün şəhər daxil sürmə dərsimizdəyik. Biz oran qaldı zəhmət olmasa Şüşəni. Hə, tam qaldı. Azad piyadalar görsən qardaş. O nizamlanmayan piyada keçidir. Turumuzu bırax yavaş-yavaş. Gözləməlisən, uzağa geniş baxmalısan. Anında qərar verməyə bacarmalısın. Bəli, keçmə, qal zolaqda. Keçmə qardaş, keçmə. Avtobus zolağı deyil, narahat olma. Avtobus zolağı olmasın, avtobus zolağı 5-9 nişan olmalıdır. Ama 5-9 nişanı biz görmürük. Deməli, bu yerdəki nişanlama xətti avtobus zolağı olduğunu bizə bildirmir. 1.11 nişanlama xəttidir. Yaxşı olar ki, burada bu avtobus zolağına bənzər situasiya yığışdırılsa yaxşı olar. Çünki təcrübə sürət çaşır. Yəni burada 1.5 üfüq nişanlama xətti olsa daha yaxşı olardı. Çünki burada əvvəllər avtobus zolağı olub, solunun yanında keçid zolağı indi. Avtobus zolağı sonra yığışdırılıb, yol sənindir. Görək, 3 maşın verəcək yolu. Get. Bırax indi tormozunu. Bax, dön yavaş-yavaş geri qayıdırsan buradan. İndi buradan sağa yol verməlisən sən. Yanında sağını çıxdın, sür, gecikmə. Afərin. Bax, qardaş. Avtobus zolağı yoxdur. Əvvəllər olub avtobus olsa, yığışdırdılar avtobus zolağını. Solunun yanında keçid zolağı. Uzağa geniş bax, görsən avtobus dayanacaqdadır, düzdürmü? Çıx 40-40 xəttdən çıx. Yaşa. Özün çaşdırma, anında qərar verməyə bacarmalısan. Orada niye tormozdur? Sən deyirəm ki, tormoz durursan. Niyə? Elə bilin ki, o yük maşını gözləməyəcək. Ehtiyat eləməyin yaxşıdır, amma həddən ziyada da yox da. Tam dayanmağa ehtiyac yox idi. Əmin olduq ki, bizə yol verir. Bəli, o zaman hərəkətimiz davam etdirik. Amma maşallah 59 qamətində çox yaxşı idarələyirsən, əhsən sənə. Çox artırma dostum. Sağını yandır, bir zolaq geç sağa. Bizlə uzağa geniş bax qardaşım. Ay sağ ol. Biz işıqfordan sağa gedərik. Oldu dostum. İndi çəkiliş dayandırıram, amma dərsimiz davam edir.